Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün sizə sözün əsl mənasında çox gözəl, möhtəşəm bir həyət evi təqdim edirəm. Evin yerləşmə yeri həqiqətən də çox mükəmməl bir ərazidədir. Şəhərə çıxışı olan ən gözəl yerdə, Abşeron rayonu, Masazır qəsəbəsi, Can Təpə adlanan ərazidə hündür, təmiz havalı, çox gözəl bir yerdir. Marşrutdan cəmi 20 metr məsafədə yerləşir. Enli küçəsi var, qazı, suyu, işığı, kanalizasiyası, kupçası var. Dəyərliz izləyicilərimiz, bu ərazi, deməli, Xırdalan dairəsindən 2 kilometr məsafədədir. Fövqəladə hallara və Respublikası Qaya çox yaxın yerdədir. 142 saylı marşrut xəttinin cəmi 20 addımlığında enli küçəsi olan 210 kvadrat metr torpaq sahəsində inşa edilmiş, 160 kvadrat tikili sahəsi olan gözəl 4 otaqlı həyət evidir. Dəyərli izləyicilərimiz, evin tikilişində və təmirində həqiqətən də, yəni yaxşı tikinti təmir materiallarından istifadə olunub. Ev sahibi bu evi, yəni öz evi kimi, şəxsi ev kimi inşa edib. Nə lazımdırsa, yəni artıqlaması ilə bu evdə edib. Evdə hər mərtəbə monolit betondur. Yerdən kürsülüdür. Soch, gözəl bir yerdə yerləşir həqiqətən də. Yəni gəlib baxasaz, əminəm ki, bu yeri bəyənəcəksiniz və qiyməti də 9000 manat endirilib. Hal-hazırda endirilmiş bir qiymətdir. Baxın, həyət yanı sahəsində. Burada besetkası, bağ hissəsi üçün kifayət qədər torpaq sahəsi, iki maşınlıq tamet daş ilə üzlənmiş, maşın üçün ayrılmış bir sahə. Gələcəkdə yenə yəni burada bağda yarada bilərsiniz, düzəldə bilərsiniz və yaxud da ki, həyətdə basenidə tikə bilərsiniz. Evdə hər mərtəbə, deməli, dəyərliz izləyicilərimiz monolit betondur və bu evin belə bir gözəl üstünlüyü də vardır ki, ev sahibi evin birinci mərtəbəsini həm isti pol, həm radiator sistemi ilə təchiz edib. Yəni hansını istəsəsiniz istifadə edə bilərsiniz. Pelykanların mərməridir, monolit betonla təchiz olunub, çox gözəl təmirli bir evdir. Belə bir gözəl qonaq otağı var. Tavan hündürlüyü 3 metrlidir dəşəmə laminatdır, evdə istifadə olunan təmir materialları, rəng çalarları hamısı bir-birini tamamlayır, çox gözəl görünüşü olan super bir evdir. Dəyərliz izləyicilərimiz, baxın bu hissədə belə bir gözəl geniş mətbəx. Qiyməti qeyd edim. Evin qiyməti 130.000 manatdan enib 121.000 manata. Sənədi çıxarış mülkiyyət kubçadır. Fərdi yaşayış tikinti torpaq sahəsində inşa edilmiş bir həyət evidir. 1-ci mərtəbədə yerləşən sanuzel Pələkanlan alt hissəsini gələcəkdə istəsəz şkafda yığdıra bilərsiniz. Rahat pələkanı var, mərmər daşı ilə üzlənib, qiyməti 121 min manatdır. Endirim ola bilər alıcı ilə satıcı görüşdükdən sonra. 2-ci mərtəbədə yerləşir Sanuzel. Dəyərli izləyicilərimiz, hamam otaqları istipoldur. Və sizin də satışda mülkünüz varsa, tez satışı üçün bizə müraciət edə bilərsiniz kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Evə gəlib baxdıqda mən sizi əmlak sahibinə görüşdürəcəm. Yəni ev sahibinin dediyinə görə bu evə həqiqətən də çox pul, çox xərc çəkib, yəni çox pul xərcləyib bu evə. Hər bir materialın yaxşısından istifadə edib. İnşallah ki, qiymətlə razılaşarsınız. 121.000 manata, Xırdalan dairəsinə 2 kilometr məsafədə, mənzərənin ən hündür, havası təmiz, gözəl Azərbaycanın birində həyət hey evi satılır. Eyvandan mən sizə görünüşü də təqdim edəcəm, dəyərli izləyicilərimiz. Baxın, bu xırdalan dairəsinin yaxınlığına yerləşən binalardır. Çox yaxın məsafədədir. Yəni şəhərdə iş gücü olan ev axtaran alıcılar üçün tam ideal bir təklifdir. Yer olaraq da hündür bir yerdədir. Baxın, marşrut dayanacağına da çox yaxın məsafədədir. Küçəsi enlidir. Baxın, bu hissədən marşrut keçir. Yəni 2 addımlığında marşrutdur. Məktəbdə, marketlərdə çox yaxın yerdədir. Bacardığım qədər ətraflı sizə izah etdim. Videonu buyurub zəng edib maraqlana bilərsiniz. Sağ olun.